Salam əziz abunəçilərimiz. Bugün sizin üçün şəftəli şirəsi hazırlayacağım. Şəftəli şirəsi hazırlamaq üçün bizə şəftəli, şəkər tozu və su lazım olacaq. Beləliklə başlayaq. Əvvəlcə şəftəlilərin qabığını soyaq. Qabığını atmayacağıq, qabığından da istifadə edəcəyik. Deməli, hər kiloya 1 litr su, 300 qram şəkər tozu lazım olur. Gördüyünüz kimi qabıqlarını təmizlədim. İndi bunları doğrayaq. Siz istədiyiniz böyüklükdə doğraya bilərsiniz. Çərdəklərindən ayıraq. Çərdəklərini də atmayacağıq. Gördüyünüz kimi hamısını doğradım, çərdəkdən ayırdım. İndi biz əldə etdiyimiz qabıqla çərdəklərin üzərinə 2 litr su əlavə edək. Siz istəsəniz soyuq su da əlavə edə bilərsiniz. Mən də qaynanmış suyu da elə onu tökdüm. Qoyaq bunu bir buğum qaynasın. Əziz abunəçilərin, doğradığım şəftəlləri bir qazana tökəcəm. Sonra əldə etdiyim suyu, zövqə görə limon suyu da əlavə edərsiniz. Mən bir limonun suyunu əlavə edəcəm. Əgər limon yoxdursa, limon duzu da çay qaşığının ucunda əlavə etmək olar. Bir də pisoku. İndi bunları da qoyaq, bir buğum qaynasın. Sonra çəkilişimizə davam edək. Gördüyünüz kimi meyvələr yumşalıb. İndi bunları blenderdən keçirdək. Artıq blenderdən keçirdim. İndi qoyaq bir qovun qaynasın. Artıq bir buğum da şirəmizi qaynatdıq. İndi bunları isti-isti butulkalara yığaq. İstəsəz sterilizə edə də bilərsiniz, etməyə də bilərsiniz. Mən etməyəcəm, çünki mən butulkalarımı 3-4 dəfədən qaynaq suyla yumuşam. Yəni, mənə elə gəlir ki, ehtiyac yoxdur. Ancaq siz özünüzə etibar etməksinizsə, siz sterilizə edə bilərsiniz. Əziz abunəçilərin, gördüyünüz kimi, məndə 3 litr yarım şirə alındı. İnanın, o qədər dadlıdır ki, bir dəfə içsəz həmin bu şirədən, artıq mağazadan heç vaxt almayacaqsınız. Çox gözəldir, çox dadlıdır. Xoşunuza gəldisə, like qoymağı, abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.